müəllimlərin savadını yoxlayım görüm. Ay qız, orqan idman müəllimini çağır yanıma təcili. Gəl. Buyurun. İdmanda ən çox istifadə olunan hərəkət hansıdır? Jim. Başqa? Dartınma. Yox, başqa. Qaçış. Aha, yaxşı, gedə biləz. Orqan coğrafiya müəllimini çağır. Dünyanın ən dərin gölü hansıdır? Baykal gölləri. Orqan dərmin müəllimini çağır, qardaş. İngilis dilində ailə nə deməkdir? Family. Get. Şükür Allaha yazdım, qutardım krossvordu. Mənə də direktor təyin eləyən nağlı yoxdur, ye.